Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Budo L1 Pride üzrə açıq birinciliyi keçirilib. Narkomaniyasız həyat, sağlam gələcək şuarlı kəmər döyüşündə qalibin adına aydınlıq gəlib. Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan yeniyetmə və gənclər arasında Budo L1 Pride üzrə açıq birincilik keçirilib. Bu turnirdən əlavə narkomaniyasız həyat, sağlam gələcək şuarı ilə kəmər döyüşünün yarı final və final görüşləri təşkil olunub. Məhəmməd Əskərov Marif Baxışzadəni, Ceyhun Rəfiyev isə Məhəmməd Əli Nuruşovu məğlub edərək finala yüksəlib. Təşkilatçı Elçin Çobanzadə belə yarışların gənclərin sağlam həyata cəlb olunması və pis vərdişlərdən uzaqlaşmağında faydalı olacağını bildirib. Əlavə edək ki, Məhəmməd Əskərov zədəli olduğuna görə finalda Ceyhun Rəfiyev çempion tituluna sahib olub. Belə bu saatda çatdıracaqlarımız bu qədər.